Şəkidə 22 yaşlı oğlanın qoluna qırılmış şüşə kəsib hadisə ötən axşam Şadlıq evlərinin birində baş verib. Şəhərin Aşıqçuma küçəsi Ev 4 ünvanında yaşayan 1994-cü il təvəllüdlü Nəbiyev Seymur Zülfüqar oğlunun sağ qolu zədələnib. Xəsarət alan şəxs Şəki Mərkəzi rayon xəstəxanasına çatdırılıb. Xəstəxanadan verilən məlumata görə ona sağ saidin yuxarı üçdə birinin kəsiyi, sinir damar sisteminin zədələnməsi diaqnozu qoyulub. İlkin tibbi yardım göstərildikdən sonra Seymur Nəbiyev əməliyyat üçün Bakı şəhərinə göndərilib. Fakt araşdırılır.